bırak. Salam olsun hamıya. Sabahınız xeyirli olsun. Səhər tezdən video çəkirik. Bu günləri heyvanlar istirahat günüdür. Bax, bunu bəlkə də çox adam bilmir. Bilmirsə, bilənlər də var ola bilsin. Bilmirsə, bilsinlər. Bu günləri heyvanlara heç nə verməyəcək. Ancaq ot. Ot, o da az bir miqdarda. Bir günlük elə bir ki, profilaktik olaraq fasilə. Yəni, elan eləyirik. Məlumat üçün də deyim ki, dünən çəkilərimizi aldıq, yoxladıq. Heyvanların burada artıq minimum çəkisi 40 kilo civarındadır. Yəni 40-41. Heyvanlar 45-46. Nəzərə alsaq ki, içindən neçə dənə 46-48-45. Elə gəldiyi gündən 15 gün sonra kəsilib. Bunu nəzərə alaraq elə qənaətə gəlmək olar ki, həmən heyvanlar dursaydı, hindiyə 50-55. Bəlkə də biraz da artıq çəki verərdilər. Qısa video çəkirəm, çox yormayım sizləri. Yəni, məlumatınız olsun. Bir gün heyvana, yəni 2 aylıq, ay yarımlıq bordağdan sonra fasilə vermək vacibdir. Dincəlməlidir heyvan mədəsi, boşalmalıdır, təmizlənməlidir. Sonra təzdən həmənki qaydada davam edirik. Bu vacib məsələlərdən biridir. Çünki arda-arda özümüz də fikir verəcəyiz. Heyvan yem yiyəndə, günbəgün özü belə yük götürən heyvan. Görürsünüz ki, pasivləşir. Yemə yaxınlaşmasıdır, yemə, necə deyim, yanaşma könülsüz eləyir. Yiyir yeməyinə, prosa məcbur yiyir. Biraz bağırsaqlarda yağlanma gedir deyə, içəridə piylənmə gedir deyə, ümumiyyətcə bədən yağlanır deyə, heyvan istər-istəməz yəni ağırlaşır. Bir günlük fasilə, yəni heyvana dincliyi verir yeməkdəsinə, sonra yenə də başlayırıq. Bordamağa, bordağı davam eləməyə. Sağ olun, salamət qalın.